Salam dostlar. Bu bizim 4-cü dərsimiz. Basic Probability-dir. Keçə dərsimizdə eee birinci baxacağıq biz bu fəsildə nələr öyrənəcəyik. Eee ehtimal konsepsiyaları, şərtli ehtimal, Bayes teoremi, Bayes teoremi aid eee example və counting qruplar, permutation, combination və çoxsu məktəbdən hamı bilir ə yəni ki. Gəlin başlayaq ehtimalın tiplərindən. Ehtimalın üç cür tipi olur: prior probability, empirical və subjective probability. Prior probability nədir? Prior probability bizim hamımızın hesablaya bildiyimiz, ə, yəni sadə bir probabilitydir. Heç bir basic knowledge ə, istifadə olunmur. Sadəcə ənənəvi yolla ə, sağda gördüyünüz düsturla hesablanır. Birinci exampleda baxa bilərik ki, Ə zər atdıqda 5 düşmə ehtimalı, 1 zər atdıqda 5 düşmə ehtimalı 1/6 olur. Yəni bütün mümkün olan hallar 1 2 3 4 5 6 dənə üzü var və biz 5 düşməsini istəyirik və 5 də bir üzündə var. İkinci isə empirical probability-dir. Empirical probability eee hər hansı keçmiş data əsasında olur. Burdan gördüyünüz kimi e, observed data əsasındadır. İkinci example-da biz baxa bilərik ki, Məsələn, keçirilmiş bir sorvey əsasında baxılıb ki, tələbələrin 60%-inin part-time işi var. E, buradan bizim nəticəyə gəlirik ki, ə, hər bir tələbənin part-time işinin olması ehtimalı 0.6-dır. 3-cü isə subjective probability, bu isə keçmiş təcrübədən irəli gəlir. Yəni burada 3-cü example-da biz ona baxa bilərik ki, ə, hansısa inşaat timi yeni bir e, məhsul yaradıblar deyə istehsal eliyiblər. Onun successful olacağını, yəni çox satılacağını ehtimalını 0.6 qoyublar. Yəqin ki, bu e, empirical yolla hesablanmışdı, amma e, onların liderləri, e, müdirləri deyə bilər ki, bunun probabilitysi, ehtimalı 0.3 olacaq. O öz keçmiş təcrübəsinə və yaxud da e, analizlərinə əsasən bunu deyə bilər. Keçək eventlərə. Hadisələr üç cür hadisə əsasən burada göstərilib. Deməli simple event nədir? Simple event məsələn biz qəpiyi atırıq, qəpiyin bir üzü və yaxud və yaxud da head ya da tail düşəcək. Yəni bir xarakteristikası var. Yəni ya zər atırıq, zərdə deyə bilərik ki, məsələn 3 düşmə ehtimalı vəsəl Burda bir xarakteristika götürülür. Joint eventdə isə simpledan fərqli olaraq 2 və daha çox xarakteristikaya baxırıq. Məsələn, 2 dəfə e, nə bilim bu qəpiyi atdıqda 2 e, iki, hər ikisində hit düşmə ehtimalını tapa bilərik. Birində 1/2, digərində də 1/2, onları vurub 4/1 e, ehtimalla ikisində də hit düşə bilər və s komplement nədir? Bir eventin komplementi onun əksi deməkdir. Yəni ə, qəpi atdıqda, çox qəpiyədən danışdıq. E, deyək ki, ə, kartlar yığılıb 52 kart. O 52 kartdan ə, birini ə, götürsək, orada deyək ki, tüz ürək olma ehtimalının komplementi, orada tüz tüz ürək olmaması ehtimalıdır. E, və ya hətta burada göstərildiyi kimi zərədə 5 düşməsinin komplementi 5 düşməməsidir və o iş tirex kimi komplement simvolu budur a iş tirex elə göstərilir. Sample space sample space ümumiyyətlə bütün mümkün olan hadisələrə deyilir bizim datamızda. Burada biz example görürük ki, keçən il keçirilmiş survey-ə əsasən 1000 nəfərdən survey götürülüb ki, Ə, soru keçid olanların arasındakı televizor almağı planlayanlar və planlamayanlar nə qədərdir? 250 nəfər televizora almağı planlayır, ə, 750 nəfər planlamayıb. Sonra da onların həqiqətən alıb almadığına baxıblar. Ə, 250 nəfər, nəfər planlayanın ə, deməli 200-ü televizoru alıb, amma 50 nəfər almayıb. 750 nəfər planlamayanın 100-ü alıb, 650 nəfəri almayıb və ümumilikdə 300 nəfər televizor alıb, 700 nəfər almayıb. Burada biz nələrə baxırıq? Ümumi olaraq burada sample space nədir? Sample space biz dedik ki, bütün mümkün olan hallardır. 1000 nəfər respondent. Burada sample space gedir. Eee, burada simple eventlər nədir? Bundan əvvəl e, burada görə bilərsiniz, simple event demişdik bir xarakteristika. Eee, televizoru alma ehtimalı, məsələn, 250 bölünsün 1000. Eee, televizoru almama ehtimalı almama deyəndə plan almağı planlamama ehtimalı, planlama ehtimalı, həqiqətən alma ehtimalı məsələn 300 bölünsün 1000, həqiqətən almama ehtimalı. Bunlar ayrı-ayrılıqda simple eventlərdir. Joint event nədir burada? 2 və daha çox xarakteristikası olan. Burada 2-dən daha çox xüsusiyyət olmadığına görə 2 dənə məsələn həm planlayıb həm də həqiqətən televizoru alanlar. 200 nəfər görə bilərik burada. 200 bölünsün 1000 burdan 0.2 e probabilitsini əldə edirik. Nə, və 20% ə, adamlar həm planlayıb, həm də alıb deyə bilərik. Bu joint eventdir. Complement eventlərə misal göstərayıq burada. Məsələn, televizoru almağı planlayanların komplementi televizoru almağı planlamayanlardır. Və ya da televizoru həqiqətən deyək ki, almayanların komplementi televizoru alanlardır. Yəni 700 bölünsün 1000 bu televizoru almama ehtimalı var. 300 bölünsün 1000 isə onun komplementidir. Keçən burada contingency table və Venn diaqramla ehtimalın vizuallaşdırmasını görürük. Bunu keçən dərslərimizdə contingency table-a categorical variable-ların organize olunması ilə bağlı baxmışdıq. Burada da görə bilərik ki, bayaq ki bundan əvvəl slaytta göstərdiyimiz həmin E, example-ı vizual olaraq görürük. Venn diaqramlarında isə sağdakı diaqrama baxsaq, e, burada A event-i plan to purchase, e, yəni almağı planlama, B event-i isə e, almağı e, həqiqətən aldığı e, hadisəni göstərir. E, almağı planlayanların 50-si həqiqətən almayıb. Ona görə də kəsişmə sahəsinə düşmür. E, a, həqiqətən Almağı planlamayanların 100-ü həqiqətən alıb, ona görə e, bu kəsişməyə düşmür. Yox, 100-ü yüz, alıb, 100-ü həqiqətən alıb planlamayanların ona görə düşmür. 200 nəfər isə planlayıb həm də alıb. Ümumi olaraq isə 350 nəfər e, burada həm planlayıb alanlar, planlayıb almayanlar və planlamayıb alanları e, müəyyənlədir. 650 isə e, bunun komplementi deyə bilərik. Hər ikisinin bunların komplementi A-nın komplementi ilə B-nin komplementinin kəsişməsi 650 nəfər təşkil edir. Yəni e, almayanlar. E, yəni A-nın komplementi al- alma, e, həqiqətən almayanlar, B-nin komplementi isə e, almağı planlamayanlardır. Onların da kəsişməsi gördüyünüz kimi 650 nəfər. Simple probability. Simple probability da bizim, eee, prior noise-də gördüyümüz tipə aiddir. Simple probability necə hesablanır? Burdakı e, example-ı isə bu da kitabdan götürmüşəm. Bu e, televizorun refresh rate-inin faster və ya da standart olması, 120 ya da 60 yəqin bilirsinizsə, e, Hz olur. Daha yüksək də ola bilər məncə. E, yəqin ki var, amma nəysə mövzumuz bu deyil ə həmin faster və yaxud da standart ə, refresh rate-ə malik televizor alanların ə, həm də Blu-ray disk player, DVD playerı alması və ya almaması göstərilib. Ə, 80 nəfər faster alıb, 220 nəfər standart, ümumilikdə 300 nəfəri iştirak edilib sorğuda. Ə, onların 108-i həm də BD player alıb, 192-si ikisi isə bir display almır. Burada simple probability yə, example ola bilər ki, faster refresh rate alanların ehtimalı nə qədərdir? Ümumiyyətlə olaraq 300 nəfərdən 80 nəfəri, yəni faster refresh rate alır və biz asanlıqla bu probabilityni tapa bilirik. Joint probability dediyimiz kimi 2 və daha çox xarakteristikaya malik olan probabilitylərə deyilir, yəni joint eventlər. Joint eventlərdən əmələ gəlir. Bizdə burada joint event nə ola bilər? E, Exampledakı kimi Fast refresh rate alıb həm də Blu-ray disk player alanlar, e, onlar isə 38 nəfər təşkil edir. Ümumi olaraq 300 nəfərdən neçəsi həm fast refresh rate televizor alıb, həm də e, DVD player alıb. 38-i belə də biz e, joint probability tapmış oluruq. Marginal probability. Marginal probability-nə e, probability-yə baxmasdan əvvəl mutually exclusive və collectively exhaustive-un nə olduğuna baxaq. Mutually exclusive nə deməkdir? E, bu deməkdir ki, hər iki e, hər iki event, yəni hadisə bir zamanda baş verə bilməz. Məsələn biz qəpi atırıq. Qəpi e, atanda ya head düşməlidir ya da tail. E, yəni iki üzündən biri düşməlidir. Yəni hər ikisi bir anda düşmə ehtimalı ola bilməz. Və ya həm də burada example-da göstərdiyim kimi e, bunlar mutually exclusive də, çünki hər ikisi eyni anda ola bilməz əsələn Karol da indi bizim dilimizdə deyim, tuzun ə, bir kart götürsək randomlu onlardan hər ikisi o kartda ola bilməz. Ya biri olacaq ya da heç biri olmayacaq. Eee, collectively exhaustive isə digərində isə amma mutual exclusive deyil. Digər ə, ikinci şəkildə baxasaz, burada ürəklə Karol ə, həm Karol ürəy e, e, eyni anda düşə bilər. Yəni bir kart götürərək o həm onda həm ürəy olar, həm də kar olar. Bunlar mutually exclusive deyil. Yəni hər kəsi bir anda baş verə bilər. Collectively exclusive nədir? Collectively exclusive o deməkdir ki, e, eventlərin hər hansı biri baş verir. Yəni baş verməmə ehtimalı yoxdur. Məsələn, qəpi e, atma misalına yenə də dönsək, bu həm də collectively exclusive tipdir. E, yəni baş verməmə ehtimalı yoxdur. Yəni biz onu atanda ya hit düşməlidir ya da tail ee onların biri baş verir. Və ya da zər atdıqda 1 2 3 4 5 6 üzündən biri düşməlidir. Və ya da biz survey keçirə bilərik, qadın və ya kişi olma ehtimalını tapa bilərik. Onların ya qadın ya da kişi olacaq, başqa bir ehtimal yoxdur, vəsait. Və s. bu həm də mutually exclusive-a aiddir. Hər ikisi bir anda ola bilmir. Həm qadın, həm kişi cinsində olan bir insan yoxdur. Eee, chetay marginal probability. Ya marginal probability gördünüz düsturla hesablanır və orada b'lər e kollektivl exclusivedir. Həm də mutual exclusive olmalıdır. Buna bir e, examplela baxaq. E, deməli COVID və COVID-ə yoluxmamış insanlar 1000 e, nəfərdən deyək ki, sorğu götürülmüş. Onların 300-ü COVID-ə yoluxub, 700-ü COVID-ə yoluxmayıb. COVID-ə yoluxanların 500-ü qadın, 500-ü isə kişidir. Yax, bu yoluxmayanlar. E, deməli Burda biz marginal probability-yə baxırıq. Buna və buna Bayes teoremində və conditional probability-də baxacağıq, amma indidən e, sadəcə olaraq nə olduğunu başa düşək. Məsələn, COVID-də e, yoluxanların probability-sini tapmaq, probability tapmaq istəyirik. E, COVID-ə yoluxub həm də kişi cinsinə aid olanlar, üstəgəl e, COVID-ə yoluxub həm də qadın, e, qadın cinsinə aid olanların ehtimalları cəmi bizə e, COVID-ə yoluxanların cəmini verir. Ə məsələn ə, həm kişi cinsinə aid olub, həm də COVID-ə yoluxanlar 200 nəfərdir. Yəni bunların kəsişməsi COVID ilə menin. E COVID olub, həm də qadın cinsi olanlar 100 nəfər. Ümumi dəsə 300 nəfər bölünsün 1000 nəfər. Bunu adi cə burdan da baxa bilər ki, COVID-ə yoluxanlar 300 nəfərdir. Onu minə bilərik, amma biz marginal probabilitynə başa düşmək üçün bir də vaxtıq. Ə e, burda isə general addition rule-a baxaq. General addition rule-da e, deyilir ki, A hadisəsinin və yaxud da B hadisəsinin baş verməsi ehtimalı burda e, buna fikir verin ki, ya A ya da B-nin baş vermə ehtimalı, hər ikisinin baş vermə ehtimalı yox. Ya A-nın ya B-nin baş verməsi ehtimalı A-nın və B-nin baş verməsi ehtimalları cəmi çıxılsın A və B-nin baş vermə ehtimalları cəminin e, cəmi kimi göstərilir. E, fikir versəz burda A və B-ni istəmirik. Biz A və ya həm də B-ni istəyirik. Ona görə də A və B-ni çıxırıq. Example də bayaqki exampleda buna baxa bilərik ki 1000 nəfər respondentdən məsələn burada e, ya COVID ya da qadın cinsi olmasını e, tapırıq. Yəni bir random seçilmiş insanın ya COVID ya da e, woman olmasına baxırıq. E, deməli COVID olma ehtimalı bundan əvvəl hesablamışıq. 300 bölünsün 1000 woman olma ehtimalı 100 bölünsün yox 500 çünki woman 100 həm də covid olmasıdır. 500 bölünsün 1000 çıxılsın covid və woman olması ehtimalı. Niyə bunu çıxırıq? Çünki bizə bu lazım deyil də. Bizə ya covid olma ehtimalı lazımdır, ya da woman olma ehtimalı lazımdır. Ümumiyyətlə bu düsturu yəqin ki məktəbdən bilirdiniz onsuz da 0.7 ehtimalını tapırıq. Gəlin bir fraksiya eləyək. Siz burada ə, pauza eləyin və bundan indiyə qədər öyrəndiklərimizi ə, burada praktika etməyə çalışın. Yəqin ki, bir çoxunuz etmədiniz. Nə isə, biz yenə də başlayaq, bunları izah etməyə çalışdığımız qədər. Ə, deməli, 1-ci 4.5-ci misalda ə, göstərilir ki, ə, bu aşağıdakı hadisələrin prior empirical ya da subjective probability olması ehtim ehtimalını, <laughs> yəni o, hansına aidddir bunu tapın ə a hadisəninə baxa bilərik ki, bu prior prior probabilitydir çünki burada ə, ümumi bizim belə deyək, düsturumuzdan istifadə edirik. mümkün olan bütün əhəllər və bizim istədiyimiz eventlər ə e, b hissəsində baxa bilərik ki, burada empirical rule-dan istifadə olunur, çünki İtaliyanın e, hansısa oyunda udma ehtimalını iqtimal, tapırıq, udacaq. E, bunu əvvəlki observed olunmuş datalardan baxa bilərik və oradan probability çıxarda bilərik. Və ya hətta 2 zərin atılmasının e, cəmləri 7 e, olması ehtimalını eee tapmaq üçün də biz prior probabilitydən istifadə edirik. Burada observed data istifadə olunmur, çünki bu təsadüfi bir şeydir. Eee DD isə biz subjective probabilitydən istifadə edəcəyik. Yəni ə, 10 dəqiqədən daha artıq gecik sizi işə aparmasını, treinin 10 dəqiqə gecikməsini bu subjective probabilitydir. Çünki bu adam yəni öz təcrübəsinə əsasən deyir bunu, yəqin ki, hər gün işə gedir, o treində beləcə. Ə digər exampleda biz baxa bilərik ki, 12-50 yaş arasındadır. 2000 nəfərdən belə bir sorğu götürülür. 12-50 yaş arasında bir də 70 yaşdan yuxarı insanlardan onların mesajlara necə cavab verəcəkləri, ə, tez və yaxud da ə, daha gec cavab vermələri sualı verilir onlara və onların 2000 nəfərin 1243 nəfəri ə, suallara üzr istirən mesajlara tez cavab verir. 750 nəfəri isə tez cav vermir deyək. Və onların 1000 nəfəri 12-50 yaş arasındadır, 1000 nəfəri isə 70 yaşdan yuxarıdır. Belə bir contingency table görürük. Və burada A-da verilib ki, simple eventə examplela birinə simple event nədir? Bir xarakteristikası olan eventlərdir. Yəni ə, answers quickly olanlar, yəni ə, daha tez cav verənlər ə daha tez cavab vermeyənlər, 12-50 yaş arası olan respondentlər, 70 yaşdan yuxarı olan respondentlər. Eee, joint probability isə 2 və daha artıq xarakteristikası olanlara deyirdik. Deməli, həm tez cavab verib, həm də 12-50 yaş arasında olanlar və yaxud da gec cavab verib 70 yaşdan yuxarı olanlar və s. və yaxud tez cavab verib 70 yaşdan yuxarı olma ehtimalı və s. tapa bilərik. Bunlar joint eventlərdir. Həm də bunlardan joint probabilitylər tapırıq. C-də isə complement tez cavab verənlərin komplemeti, tez cavab verməyənlər də əlbəttə ki, əksidir. Complement demişdik. D-də isə 70 yaşdan yuxarı və tez cavab verənlər niyə görə joint eventlərdir? Deyil. Çünki iki xarakteristika qeyd olunub. Həm 70 yaşdan yuxarıdır, Ə, həm də tez cavab verməsini istəyirik, ehtimalını tapmaq istəyirik və yaxud da o hadisəyə toxunuruq. E, digərində isə burada görə bilərsiniz, işləri ilə bağlı olan insanlar və yaxud da bağlı olmayan insanlar 3790 nəfərlik işçidən götürülüb bu e, sorğu və e, Amerika və e, Almaniya işçilərindən. Burada da biz də ona soruşur ki, onun yəni işçinin e, öz iş yerinə bağlı olması ehtimalını tapın. Əgər bir nəfər seçilsə, onun iş yerinə bağlı olma ehtimalı 796 bölünsün 3790 olacaq. E, US worker olması e, 1895 bölünsün 3790. Bunlar çox sadə e, simple probabilitelərdir. E, burada isə biz joint probability görürük. Is engaged with or her e, workin həm onun e, iş yeri ilə bağlı olması, həm də US worker olması kəsişməsini tapırıq, yəni e, 550 bölünsün 3790. Digərində isə deyir ki, bizə B və C-nin fərqini izah edin. B-də bizdə simple event idi. C-də joint event həm də simple və joint probabilitylər soruşulurdu. Gələr kindishonal probabilitynin hesablanmasına. Conditional probability nədir? Conditional probability də artıq bizim mümkün olan belə deyə hadisələr azalmış olur düsturu gördüyünüz kimidir. Yəqin ki, siz bunu bilirdiniz. E, Examplela bunu başa salmağa çalışaq. E, məsələn, həm men olub, e, men olanların olmaqlə COVID olma ehtimalını tapın. Yəni kişi cinsində olan insanların COVID olma ehtimalını tapırıq. E, biz sürətlə yazmalıyıq. E, COVID olub həm də kişi cinsində olanların ehtimalı gönsün iki cinsində olanların ehtimalı. Çünki bizim bütün mümkün olan ə, hadisələrimiz 500 nəfər kişi cinsində olan əhaldir. 1000 nəfər deyil artıq. Onların ehtimalını tapırıq. Məsələn 1000-də 500, ə, digərində isə 1000-də 200. Yəni həm kişi cinsinə məxsus olub, həm də COVID olanların ehtimalını və sonda 0.4 ehtimalı tapırıq. Decision tree is bu isə ə, qərar ağacları deyilir buna səhv eləmirəmsə. Bu həm də belə deyək, machine learning-də istifadə olunan decision tree algoritmi də təxmini belə işləyir. Bu nədir? Deməli, ümumiyyətlə bütün respondentlər, mən bunu həmin example-dan götürmüşəm ki, hələ o example sizə təzsiz dəyişməli example-ları başa düşməkdə asan olsun. Ə, deməli kateqoriyalar ayırırıq. Kişi cinsinə aid olanlar, qadın cinsinə aid olanlar, onların ehtimalları və sonra onların COVID olub-olmama ehtimalları, COVID olub-olmama. Sonra da məsələn başqa xarakteristika ola bilər. Bunu da deyə bilər. İ, burada conditional probability-də görə bilərik ki, ə, kişi cinsində və COVID olma ehtimalı, ə, kişi cinsində COVID olmama ehtimalı 300/1000 ə qadın olma ehtimalı və covid olma ehtimalı 100 bölünsün 1000, qadın olma və yaxud da covid olma ehtimalı 400 bölünsün 1000. Bunları əsasən mən bayes termini tətbiq edərkən, məsələlərdə bundan istifadə edirəm ən çox. Deməli keçək independence-ə. Independence də isə nə deməkdir? Asılılıq. E, deməli A verilmiş iki hadisənin A və ya və B hadisəsinin aslı ə, aslı olmaması Yalnız o halda mümkündür ki, B hadisəsində verilmiş A hadisəsinin ehtimalı ümumilikdə A hadisəsinin ehtimalına bərabər olsun. E, burada biz exampledan əvvəlcə exampledan baxa bilərik ki, deviziyanın fəsr və ya standart e, alınması və e, satisfied olunub-olmaması. Burada fərqlidir, bəli. Satisfied e, yəni deməli satisfy olması e, məmnun olması və ya olmaması deməli 240 nəfər məmnun qalıb, 60 nəfər məmnun qalmayıb, ümumilikdə 80 nəfər faster alıb, standart isə 220 nəfər, standart refresh rate televizor televiziyə alıb və ümumi sample spaceimiz 300 nəfərdir. Burdan baxa bilərik ki, məmnun qalması ilə faster refresh rate televiziyanın faster refresh rate olması ehtimalını tapsaq, Yəni onların e, independent olması olmasını tapırıq təbii ki. E, bu zaman biz nəyi e, tapmalıyıq? Fəss refresh rate-də olanların e, satisfy olması, ümumiyyətlə satisfy olması ehtimalı bərabər olmalıdır ki. Burda da bərabərdir gördüyünüz kimi, o independence olsun. Yəni birinin e, dəyişməsi digərinə təsir etməsin. E, burada baxa bilərik ki, fəss refresh rate-də verilmiş. Yəni ümumi bizim e, samples spaceimiz burada 80 nəfər olacaq. E, ya da ehtimalla 80 bölünsün 300. E, həm fastiru, həm də satisfy olması 64 bölünsün 300. Burada 0.8 təxmini. Satisfy olma ehtimalı isə 240 nəfər bölünsün 300 0.8. Bu o demək edir ki, birinin dəyişməsi digərinə təsir etmir, gördüyünüz kimi. Televiziyanın alınmasında. Deməli multiplication rule, multiplication rule ümumilikdə nədir? E, A və B-nin baş verməsəcə bu əsasən conditional probability-nin düsturundan çıxalmışdır. Gördüyünüz kimi, əgər bir P(A|B) ehtimalını tapsaq, P(A|B) ehtimalını tapsaq və bu zaman A və B-nin ehtimalını B ehtimalına bölürdük. Burada isə A və B-nin ikisinin ehtimalını tapıb həmin düsturdan. Gəlin bir example-la baxaq buna. Deməli biz düşünəyik ki, ümumilikdə burada 80 nəfər fast refresh-də alıb televiziyasına. 80 nəfər fast refresh alanlardan 2 nəfər götürülür və həmin 2 nəfərin təsadüf olaraq kimə götürülür? 2 nəfərin satisfied olması ehtimalını tapırıq. Yəni məmnun olma ehtimalını tapırıq. 1 nəfər götürsək, təbii ki, bu 64 bölünsün 80 olacaq amma iki nəfər götürsə deyək ki, A hadisəsi birinci e, nəfərin səcivhə olması, B hadisəsi isə A hadisəsi ikinci, B hadisəsi də birinci e, götürənin səcivhə olmasıdır. Niyə görə B birinci verilib? Çünki burada sizə e, daha yaxşı izah etmək üçün, bizə daha yaxşı izah etmək üçün e, A və B-nin n ehtimalı, yəni birincinin götürəndə səhv olması və ikincinin götürəndə hər ikisinin səhv olması ehtimalıdır. Deməli, burada birincinin səhv olması ehtimalı 64 bölünsün 80-dir. E, probabilitov B-də görə bilərik. İkinci isə probabilitov B-də verilənin veriləndə A-nın ehtimalını tapırıq. Yəni bir dənə azalır. Artıq biz bir, bir nəfəri seçmişik. Burada 79 nəfər qalıb və onun səci faydalı olması ehtimalını tapdığımıza görə biz 64 nəfər seçmişdik sürətdə. İndi isə 63 nəfər seçirik və bunları hasili bizə ə, cavabı verir. Əgər ə, təbii ki, bunlar aslı olduğu halda baş verir. Ə, independent olsa bu eventlər. Ə, bu zaman sadəcə ə, probability A-nı probability B-yə vururuq. Keçək bundan sonra practiceə. Ə indi də videonu əgər siz səni pauza yəpənə baxa bilərsiniz. Deməli, burda nə deyilir? Bayaq ki ə, answer quickly və ə, age of respondents-lərin olduğu contingency tableddir. Suallarda isə bizə bildirilir ki, birinci sualda demək təsəvvür edirəm ki, siz 12 və 50 yaş arasındakı respondentlərdən ə, birini tanıyırsınız. Yəni siz bilirsiniz ki, bir adam 12-50 yaş arasında olan respondentdir. <laughs> Tanıyırsınız. Eee, onun quick glance for, yəni daha tez cavab verməsi ehtimalını tapın. Bunu necə tapırıq biz? Ee, deməli, niyə gəlmir? Gəlməlidik. Aha. Eee, 12-50 yaş arasında olması həm də 12-50 yaş arasında olması həm də tez cavab verməsi, mesajlara tez cavab verməsi. Ərəcsinə kəsişmə üçün, kəsişməsi üçün 536-dır. Ümumiyyətlə isə bizdə 12-50 yaş arasında olanların ehtimal olanlar olacağıda sample space. 12-50 yaş arasında olanlardırsa, deyir bir nəfər onun e, quick answer verməsinin ehtimalını tapın. 536-nə minə bilər. Ə e, digərində isə deyir e, 70 yaşdan yuxarıdırsa ə onun ə, quick answer verməsini, yeni tez cavab verməsinin ehtimalını tapın. Və bu zamanda biz 1000 nəfər 70-dən 70-dən yuxarıdır. Və bunların quick answer verənləri 707 nəfərdir və beləcə ə, sadə şəkildə tapırıq. Ə, digərində deyir ki, 2 event ə, həm Quick answer versiyası həm də e, age of respondents. Hə, bunlar independentdirmi, deyildirmi? E, bunu izahat edir. Biz də e, onların independent olma olması üçün answer quickly ilə 12-50 yaş arasında olanların answer quickly verməsinin ehtimalını tapıb onlar bərabərdirsə independent olacaqlar. Deməli answer quickly olanlar e, 0.62-dir. Çünki answer quickly tez cavab verənlər 1243 nəfərdir və bizim 2000 nəfər sample spaceimiz var. 0.62 12.50 arasında olanlardan, yəni e, 1000 nəfərdən e, A-da tapmışdıq əsində bunu daha tez cavab vermələri verənlər 536 nəfər. Ya da onların ehtimallarını e, bölürük və biz tapırıq ki, 0 e, tam 536. Və bunlar e, bərabər olmadıqlarını görərlər, onlar independent deyil ə buna görə də onların hər hansının dəyişməsi, yəni yaşın dəyişməsi e, digərinin quick launch sürəlməsinə və ya verməsinə təsir edir. Keçək example-la. Example-da bizə nə deyilir? Deməli, e, e, eyni məhsulu istehsal edən iki xətt var. 1-ci xətt həftəyə 1000 e, məhsul istehsal edir və onun 100-ü defekt çıxır. 2-ci xətt həftəyə 2000 məhsul istehsal edir və onun 150-si defekt çıxır. Əgər biz oradan 1 e, məhsul seçsək, təsadüf olaraq onun defektiv çıxma ehtimalını tapın. Birdə e, həmin defektiv çıxarsa, e, onun e, xətt birdə istehsal olunma ehtimalını tapın. Mən burada decision tree-dən istifadə etmişəm və burada bütün sample space var. Line 1-də olma ehtimalı 0.33, line 2-də olma ehtimalı ümumi 200 2000 dənə sə line 1-dədir. Line 2-də də, də öz istəyirəm 3000 dənə məhsul istəsədir və ehtimal 0.66. Line 1-də olub defektiv olma ehtimalı isə 0.1, yəni 100-ü 1000-dən Ə, bu onun komplementi. Line 2-də olub defektiv olmama ehtimalı 0.75 və line 2-də olub defektiv ə, olmama ehtimalı line 2-də 2-dir bu. Əsla <laughs> fərqləşmir. Ayrim 0.925-dir. Deməli biz birinci suala cavabına baxaq. Defektiv olma ehtimalı əgər bir dənə seçilsə belə tapılır. Line 1-də olub dəfektiv olma ehtimalı vurulsun, line 1-də olma ehtimalı və line 2-də olub dəfektiv olma ehtimalı vurulsun, line 2-də olma ehtimalı. Və biz burdan alırıq 0.10825. Yəni 8.25% ə gözləyirəm. Bu bəli, 8.25% ehtimalla ə, biz Bir dənə ə, məhsul götürsək, o defekt çıxa bilər. Eee, indi isə Bayes teoreminin eee tətbiqi ilə defektiv olması halında onun xət, ə, line 1-də olma ehtimalını tapırıq. Yəni bu zaman line 1-də olması ehtimal line 1-də olanda defektiv olma ehtimalını buradan baxa bilərik 0.1. Vururuq line 1-də olma ehtimalına 0.33 və bölürük bunu ə ümumi defektiv olma ehtimalına. Onu da burdan tapdığımıza görə bu uzun ə, hesablamanı bura yazmadım. 0.825. Və ümumi olaraq biz tapırıq ki, 0.4 ehtimalla ə, defektiv olan məhsullar line 1-də yerləşir. Eee keçək kanting qruplarına. Eee kanting qruplarının birincisi ə, nədir? Ə, burada deyir ki, ə, yəni K fərqli mutually exclusive collective exhaustive bunlara da danışmışdıq nə olduqları haqqında K fərqli ə, hadisələrin ə, biri hər hansı biri baş verərsə, nə qədər trialdır, nə qədər cəhddə ə, mümkün olan ə, bütün belə deyək nəticələr Küsündə n-dir. Yəni biz əgər 3 dəfə qəpi atsaq, burada mümkün olan hadisələr 8 ədəd siz deyə bilərsiniz ki, 3 dəfə atsaq bir dənə head düşə bilər, bir dənə tail. Yenə də bir dənə head, bir dənə tail, bir dənə head, bir dənə tail, 6 dənə ola bilər. Yəni belə düşünə bilərsiniz. Mən də əvvəl belə, belə düşünürdüm. Amma burada biz bunu qeyd etmişəm ki, yəni hər o üç cəhddə, məsələn, üçü də head ola bilər. İkisi biri tail ola bilər və yaxud da fərqli formada ikisi head, biri tail ola bilər. İkisi tail, biri head ola bilər, üçü də tail ola bilər və s. Ə burda məsələn biz tapa bilərik ki bunun önəmi nədir bu sayma qaydasının biz bu proseduru etmirik bilirik ki 8 dənədir və onların ikisi birinin hər birinin tail düşməsi ehtimalına cavab tapa bilərik. Eee Cantingl 2 dənədir. 2 də deyir ki K1 birinci addımda K1, ikinci addımda K2 və n-ci addımda addımda deyirəm trialda, yəni cəhddə e, KN hadisəsi baş verirsə, varsa, e, ümumiyyətlə bütün mümkün hallar onların ə, hasilləridir. Məsələn, bizim e, nahara, belə deyək, və ya taxşam yeməyinə, e, şam yeməyinə 20 dolma, 12 nədim e, balıq, 6 fast foodumuz varsa, e, deməli biz bilmək istəyirik ki, bütün mümkün olan kombinasiyalar nə qədərdir? Yəni burda nə eləyə bilərik? Bir dolma, bir balıq, nəvəmin bir fast food, bir dolma, iki balıq, nəvəmin iki fəsül və s. digər kombinasiyalar 1440 fərqli mümkün hal əldə etmiş oluruq. Eee, bundan sonrakıları siz də bildiyiniz olanlardır, faktorialla olanlar. Əgər nə qədər eee hadisə yolla n qədər yolla biz n qədər itemı daha doğru sözü istəyirəm n faktorial kimi sıralaya bilərik. 0-ın faktorialı 1-dir, bildiyimiz kimi. Deməli, deyə bilərik ki, biz şkafə 6 çıta birləşdirmək istəyirik. Onları neçə yolla yerləşdirə bilərik? 6 faktorial. Yəni 6-dan 1-ə qədər ədədləri vururuq. 720 fərqli yolla ə e, counting rule 4 e, permutasiyalardır. Permutasiyalarda biz məktəbdən bilirik nə demək olduğunu. Bu. Burada example düsturu da gördüyünüz kimidir. Exampledan baxa bilərik ki, əgər 6 kitabımız varsa və onların 4-ünü e, şkafə yerləşdirməyə, kitab şkafına yerləşdirməyə çalışırıqsa, burada neçə yolla biz onları sıralaya bilərik? E, Arrange sözünə fikir verin, permutasiyada. E, yəni biz bunları sıralayırıq. Yəni n dənə obyektdən ə əşyadan x qədərini neçə yolla sıralaya bilərik. 6 dənədən 4-ün neçə yolla sıralayırıq? Bunu ə, deməli 4-ün sıraladığıımıza görə ə, biz 6! Vurulsun, 5! Vurulsun, 4! Vurulsun, 3 hesablanadı. Ona görə də 6 faktorialı bölürük 2 faktorialla və 2 * 1 burdan cancel Atı olur onlar və 360 fərqli yolla edə bilərik. Eə, digərində isə contiguous, 5-də e, isə kombinasiyalardır. Kombinasiyaların bir fərqi ondadır ki, e, deməli n qədər obyektdən e, biz sıraları önəm səmirik. Yəni burada sıralamağı demir. Nə qədərini seçə bilərik? Məsələn, 10 şagirddən 5-ini neçə yolla seçə bilərik? Və yaxud da bu şkaf 2 e, kitab şkafına biz e, kitabları neçə yolla yerləşdirə bilərik? E, məsələn 4-ünü seçirik, 4-ünü 6-sından 4-ünü neçə yolla seçə bilərik? Yəni sıralamağı demirik, seçə bilərik. E, deməli 6 faktorial bölünsün 4 də var burda. Ona görə daha az olur. E, 15 ədəd yolumuz olur. Yəqin ki bunu da siz məktəbdən bilirsiniz, kombinasiyalar və permutasiyalar e, nisbətən asan mövzulardır. E, bu qədər, çox sağ olun. Bu əsasən əslində basic probability olduğuna görə burada ancaq prezentasiyada izah etməyə çalışdım çünki bunlar sadə mövzulardır. Digərlərində isə biz gələn dərsimizdə distributionlara baxacağıq. Normal, binomial, Poisson distribution və s. ilə baxıb onda daha ətraflı examplelarla onları izah etməyə çalışacağıq. Sağ olun, bu qədər.